Salam, xəbərlərə baxırsınız. Xalqın sərvəti olan ziyalı, yaltaq və yalancı olmamalıdır. Bu sözləri millət vəkili Zeynəb Xanlarovanın ölkə başçısının mədəniyyət və incəsənət xadimləri ilə görüşü zamanı səsləndirdiyi fikirləri şərh edən professor Rəşid Mahmudov deyib. Mən görürəm ki, bəzi çıxışlar hamısı xahişlərindəndir. Mənim xahişim yoxdur. Qoy yoldaşlar da xahiş edirəm, xahişlərinizi saxlayın qırağa, Azərbaycanımızın gözəlliyindən, inkişafından danışın. Martın 1-i Prezident İlham Əliyev və 1-ci Vitse-Prezident Mehriban Əliyev və Mədəniyyət və İncəsənət xadimləri ilə görüşdü. Görüşdə müxtəlif təkliflər və xahişlər oldu. Prezident təklif və xahişlərin həll olunması üçün müvafiq göstərişlər verdi. Görüş zamanı olan bəzi çıxışlar, o cümlədən Rasim Balayevin və digər görkəmli Mədəniyyət və İncəsənət xadimlərinin tədbirə dəvət olunmaması cəmiyyətdə sosial şəbəkələrdə geniş müzakirə olundu. Görüş zamanı alqışlanan və hiddətə səbəb olan çıxışlar da oldu. Bu çıxışlardan ən çox qınaq obyektinə çevrilən isə xalq artisti millət vəkili Zeynəb Xanlarovanın çıxışı oldu. Məsələ ilə bağlı professor Rəşid Mahmudovun fikrini öyrəndik. Rəşid Mahmudov bildirdi ki, xalqın sərvəti olan ziyalı, yaltaq və yalancı olmamalıdır. Dövlətin də, millətin də, xalqın da sərvəti olan ziyalısıdır. Bir ziyalı yalaqsa, yaltaqsa, bir ip yalda, ürüş dalay o milletin alın. Sərbəttir ziyalı. Ziyalı bu halkı düz yola parmalıdır. Nurdur biz ziyalı. Ziyalı yalan danışırsa, anladırsa, ne bileyim ben, ziyalı hem şey halkımın tarafında olmalıdır. Ona ben muhalifet demirəm. Düzgünlüğü seçmelidir hemşe. Ve o yolla da gitmelidir. Onda ziyalı olur. Ziyalı sapma vurursa, yalan danışırsa, boş-boş şey danışırsa, olan şeyler göz kabahatır. Var, var da var. Ama biz yaxşı, yaşamaya layık. Heç bir xahişdən ötürü gəlməmişəm. Xahiş edirəm, çıxış edənlər də bu gözəlliklərdən danışsın. Qoy bu gözəlliklərdən danışsınlar. Nə xahiş lazım olanda, ayrıca prezident onsuz da heç kimi elə bir adam yoxdur ki, onu görüşməsin, onu eşitməsin. Burada xahiş edirəm, olanlardan danışın. Avropa Məhkəməsinin qərarı İlkin Rüstəmzadəni hiddətləndirib. O bildirib ki, Avropa Məhkəməsinin siyasi və mənəvi cəhətdən rüsvaçı qərarı onun üçün çox ağır və sarsıdıcı oldu. Avropa İnsan Hakları Məhkəməsinin Nida Vətəndaş Hərəkatının üzvü İlkin Rüstəmzadə haqqında martın 7-sində çıxardığı qərar gənc fəalı qane etməyib. Martın 8-də ailə üzvləri ilə telefonla danışan İlkin Rüstəmzadə bu qərarın onun üçün çox ağır və sarsıdıcı olduğunu söyləyib. Bu barədə onun ailə üzvləri məlumat verib. Gənc fəalın bacısı Türkan Rüstəmzadənin bildirdiyinə görə İlkin haqqındakı qərar barədə bunları deyib. Stat: Avropa Məhkəməsinin barəmdə qəbul etdiyi hüquqi cəhətdən yarımçıq, siyasi və mənəvi cəhətdən isə rəzil, rüsvayçı qərar mənim üçün çox ağır və sarsıdıcı oldu. Bu qərarla bağlı düşüncələrimi ətraflı şəkildə yaxın günlərdə bölüşəcəm. Hələlik isə bəzi fikirlərimi çatdırmaq istəyirəm. Bəzi hüquq müdafiəçiləri və bəzi vəkillərim həbsimdən ilk günlərdən çox ucuz şov qurdular. 3 il ərzində adım xarici mediada hansısa düşük, mənasız videonu çəkən şəxs olaraq hallandı. Özü də tamamilə yalan olduq halda. Xatırladaq ki, İlkin Rüstəmzadənin həbs qərarından Avropa Məhkəməsinə göndərilmiş ərizədə konvensiyanın 5 və 18-ci maddələrinin pozuntusunun tanınması istənmişdi. Lakin məhkəmə İlkinin həbsini ancaq 5-ci maddənin pozuntusunu tanıyıb və buna görə 22.500 avro kompensasiya təyin edib. Azərbaycanlı qanuni oğru Lotu Quli ləqəbli Nadir Səlifov Dubai köçüb və bundan sonra fəaliyyətini oradan davam etdirəcək. Azərbaycanlı qanuni oğru Lotu Quli ləqəbli Nadir Səlifov Dubai'ye köçüb və bundan sonra fəaliyyətini oradan davam etdirəcək. Bu barədə Rusiyanın Rosbalt.ru saytı məlumat yayıb. Məlumatda qeyd olunur ki, Səlifovun ora köçməkdə məqsədi özünü başda Rusiya olmaqla müxtəlif ölkələrin təhlükəsizlik orqanlarının müdaxiləsindən qorumaqdır. Çünki Rusiyada müstəntiqlər onu sorğu-sual etmək istəyir. Qeyd edək ki, azadlığa çıxdıqdan sonra Türkiyəyə gedən qanuni oğru bir müddət Dubai'da qalmağı planlaşdırır. Səlifovun Rusiya Federasiyası fəaliyyət göstərən qruplarının nəzarət mərkəzi Birləşmiş Ərəb Əmirliklərində yerləşir. Bildirilir ki, Lotu Quli demək olar ki, hər gün internet vasitəsilə həmin qruplarla əlaqə saxlayır və öz tapşırıqlarını verir.
Martın 8-də Azərbaycanda feminist qadınlardan ibarət təşəbbüs qrupunun təşkil etdiyi yürüyüşə polis müdaxilə edib, aksiya zamanı həbs olunanlar da olub. Media nümayəndələri və yürüyüş iştirakçıları naməlum qadınlar tərəfindən hücuma məruz qaldılar. Aksiya təşəbbüsçiləri saat 14:00-da Azad Qadın heykəli yanında toplaşaraq, oradan yürüşlə Xurşudbanın Atavanın heykəlinə tərəf getməyi nəzərdə tuturdular. Artıq günortadan Azad Qadın heykəli polis tərəfindən nəzarətə götürülmüşdü və polis bir qrup qadına heykələ yaxınlaşmaq imkanı verməyərək əllərindəki plakatları alaraq cırırdılar. Buna cavab olaraq isə aksiya iştirakçıları qadına şiddətə yox şüarı səsləndirməyə başlayıblar. Polis aksiyanın hakimiyyətlə razılaşdırılmadığını deyərək dağılışmağı tələb edib. Buna cavab olaraq isə jurnalist Xədicə İsmail sərbəst toplaşmaq haqqında qanuna istinadən deyib ki, bayram və matəm günlərində aksiya keçirilməsi hakimiyyətlə razılaşdırılmaya da bilər. Bir qədər söz atışmasından sonra polislər qadınları metronun nizami stansiyasına tərəf sıxışdırmağa başlayıblar. Bununla belə onlarla qadın yarım saata yaxın şüar səsləndirib və müqavimət göstəriblər. Aksiya zamanı saxlanılan şəxslər olub. Xatırladaq ki, aksiya zamanı aksiya iştirakçıları və media nümayəndələri naməlum qadınlar tərəfindən hücuma məruz qalıblar. Orta təhsil müəssisələrində şiddət xəbərləri gəlməkdə davam edir. Bu dəfə Bakının Binəqədi rayonunda orta məktəbdə şagirdə qarşı şiddət hadisəsi baş verib. Bakının Binəqədi rayonunda orta məktəbdə şagirdə qarşı şiddət hadisəsi baş verib. Belə ki, 30 saylı orta məktəbin Mehman adlı hərbi hazırlıq müəllimi şagirdlərlə vəhşicəsinə hərəkətlər edir. Müəllim şagirdləri döyür və təhqir edir. Məktəbin 11-ci sinif şagirdlərindən biri müəllimin hərəkətlərini videoya çəkib. Videodan da göründüyü kimi müəllim uşağın ağzına, başına və bədəninin müxtəlif hissələrinə zərbələr endirir. Məsələ ilə əlaqədar Bakı şəhəri üzrə təhsil idarəsinin ictimaiyyətlə əlaqələr sektorunun müdiri Bəşarət Məmmədov bildirib ki, şikayətlə bağlı araşdırma aparılacaq. Sonra birləşdirin. Sonra birləşdirin. Sayırsan? ABŞ-ın Azərbaycan üçün yaratdığı kosmik ordu lazım olanda Ermənistana qarşı işlədiləcək. Bunun müsahibəsində erməni politoloq Süreyən Sarkisyan deyib. Dekabr ayında ABŞ-ın Azərbaycana 109 milyon dollarlıq aviasiya kosmos məhsulu göndərməsi Ermənistanda ciddi narahatlıq doğurub. Bunun müsahibəsində erməni politoloq Süreyən Sarkisyan deyib. Erməni politoloq diqqəti həm də 2018-ci ildə ABŞ-ın Azərbaycana 31 milyon dollara satdığı mülki təyyarələrə yönəldib. Sarkisyanın fikrincə, Tramp administrasiyası Azərbaycana silah satışını qadağan edən 907-ci düzəlişdən bu üsulla yan keçərək Azərbaycan üçün kosmik ordu yaradır. O nümunə də göstərib. Stat, ötən il Azərbaycan Bell 412 mülki təyyarələri alıb və onları modernləşdirərək hərbiyə yararlı vəziyyətə gətirib. Süreyən Sarkisyan həm də son illərdə Azərbaycanın ABŞ və Fransa ilə birlikdə orbitə bir neçə peyk buraxmasını da yada salıb. Politoloqun fikrincə, müharibə şəraitində həmin peyklər də Ermənistana qarşı istifadə edilə biləcək. Bugünlük bu qədər. Bir daha əziz xanımlarımızı bayram münasibəti ilə təbrik edirik. Sabah görüşmə ümidi ilə sağ olun, sağlıqla qalın.